Azərbaycan tarixi təkcə oğullarımızın deyil, qəhrəman qadınlarımızın da şücaəti ilə zəngindir. Onların arasında diplomatlar, hökmdarlar, hətta sərkərdələr, döyüşçülər də olub. Qədim yazılı abidəmiz olan Kitabi Dədə Qorqudda Burla Hatun, Banu Çiçəyi, Selcan Hatun kimi kişilər və qoşa yay çəkən, qurşaq tutub güləşən, cırdırdı öndə gedən qəhrəman qadınlarımız haqqında məlumat verir. Masikit hükümdarı Tomris İran Şahı Kirin Azərbaycanı hücumunu qarşısına almış, böyük hünər və ağıl və mətanət göstərmişdi. Tarixin atası adlanılan Herodot yazırdı. Masikitlər deyilənə görə çoxsaylı və cəsur bir tayfa olublar. Onlar isə donlarla qarşı-qarşıya Güneşin doğuş istiqamətində, şərqdə, Araz çayının arasında yaşayırlar. Bəzi mənbələrdə olan tayfaları sayırlar və bunların törəmələrinin Massagetlər olduğunu hesab edirlər. Massagetlərin hökmdarı ölür, tayfanın başında onun dul qadını Tomris keçir. Tomrisin igidliyi yarım həqiqət və bəzən də əfsanələşdirilmiş şəkildə yazılmaqla və deyilməkdədir. 1776-cı ildə Dərbənd şəhəri idarə etmək Quba xanı Fətəli xanın arvadı Tuteyi Bikəyə tapşırılıb. O, ərinin döyüşdə öldürülməsi barədə şairlərə inanmayır, şəhəri sonra da müdafiə edib. 9 ay düşməni Dərbəndə yaxın buraxmayıb. Qaçan nəvini ömür gün yoldaşı Həcər əlində silah 15-25 ildən artıq at belində zalimlara qarşı döyüşüb. Artıq bizi 15 illik zaman məsafəsi ayıran 20-ci yüzilliyin həm dünya, həm də Azərbaycan tarixində qanlı müharibələr